Şuşal açılan yolunda baş verən avtomobil qəzasında həlak olan Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət tərbiqulluqçusu, əsgər Vüsal Vüqarovlo Qasimovla vidala mərasimi başlayıb. Mərasim şəhidin vaxtilə yaşadığı paytaxtın Nəsimi rayonu ərazisində yerləşən evində keçirilir. Vida mərasimində şəhidin ailə üzvləri, yaxınları, Nəsimi rayon icra hakimiyyətinin rəhbərliyi, Müdafiə Nazirliyinin nümayəndələri və ictimaiyyət nümayəndələri iştirak edirlər. Mərasim başa çatandan sonra o ikinci şəhidlər xiyabanında dəfn olunacaq. Qeyd edək ki, hadisə martın 3-də Şuşa-Laçın yolunda qeydə alınıb. Belə ki, hərbi yük avtomobili qəza yoğurub. Nəticədə xəsarət alan Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət tərbiqulluqçusu əsgər Kazımov hərbi tibb müəssisəsinə təxliyə olunub, lakin həkimlərin səylərinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Xatırladaq ki, Kazımov 2000-ci ildə Tovuz rayonunun Aşağı Quşçu kəndində anadan olub. Daha sonra o ailəsi ilə birlikdə Bakı şəhərinə köçüb. Ali təhsilini bitirdikdən sonra həqiqi hərbi xidmətə gedən Kazmovun xidməti başa vurmasına 3 ayı qalmışdı. O evin tək oğlu olub, bir bacısı var. Allah rəhmət eləsin.